Salam, təsərrüfat sahibləri və heyvan həvəskarları. Çox sayda suallar verilir ki, məşğulluğun verdiyi inkubatorda hansı yenilik olur ki, orada 300 manat pul tələb olunur. İnşallah ki, indi izah edeyim. Gördüyünüz kimi, bu inkubatorun yan hissəsindən belə bir artırma dimoxod sistemi əlavə olunur. İçində nəmləndirici ventilator əlavə olunur. İstədiyimiz qədər nəmliyi almaq üçün. Və inşallah göstərirəm sizə. Gördüyünüz kimi 37.7 istilik vermişəm, 90 nəmişlik. 37.7 istiliyi yığıb 85 göstərici indidir. Bayaqları videoya diqqətlə baxsaz, artıq 87 var idi. Yəni bu qədər nəmişliyi yığmağı bu inkubatorda. Hələ bu günə qədər heç bir inkubatorda belə bir şey olmayıb. Əlavə olaraq havasının içini qarışdırmaq üçün bu dimoxod sistemin içində əlavə bir ventilator yerləşdirilir. Suyun üstünə əlavə ventilator yerləşdirilir, üstünə baçok qoyulur, şlanq sistemi ilə vannaya qoşulur. İçində əlavə olaraq dəmir vanna ilə plasmas vanna əvəz olunur, yəni təzə dəmir vanna qoyulur içinə. Yəni bu gördüyünüz aksesuarların hamısı içində olmaq şərti ilə istilik nəmişliyi kalibrovka olunur. Havorot sistemi təmiz 45 dərəcə çevrilməyi tənzimlənilir. Yuxarıdakı ventilatorun küləyi üz aşağı vurmağı düzgün olmadığı üçün küləyi əks istiqamətə vurmağı sistemi bərpa olunur. Yəni artıq külək yuxarı vurur. Bu saydığım şeylərin hamısı içində olmaq şərti ilə hətta usta əziyyət haqqı da ora daxildir. Bunların hamısı o 300 manatın içinə daxildir. Yəni çox vaxt sual yaranır ki, görəsən bu inkubatorda əlavə nə işlər görülür ki, 300 manat pul ödənilir. Yəni belə bir effekti almaqdan ötürü bu zakazla yığılır. Onu da qeyd edeyim. Sırf qaz ördək yumurtasının çıxışı üçün. Və dediyim kimi, gördüyünüz kimi 90 nəmişlik vermişəm, 86 yığıb. Yəni bir balaca da gözləsəm 90 nəmişliyə qədər qalxacaq. Bu nəinki, gördüyünüz kimi artıq 87 oldu. Bu nəinki qaz ördək yumurtasının çıxışına, hətta dəvə quşunun belə yumurtasını çıxartmağına kifayət edir bu nəmişlik. Halbuki bu qədər nəmişliyə ümumiyyətlə inkubatorda ehtiyac yoxdur. Sadəcə olaraq göstərmək üçün özüm bilərəkdən nəmişliyi bu qədər rejim vermişəm ki, nəmişliyi bu inkubator hara qədər qaldırmağın bu sistemi dəyişiklik eləyəndən sonra. Bu gördüyünüz bayaqdan bir izah elədiyim ki, nə ki var, onları bu inkubatorda sistemində dəyişiklik eləyəndən sonra nəmişliyi hara qədər qalxır, içindəki istilik nəmişliyi necə, hamısı yuxarıda, ortada və aşağıda, hamısı eyni qaydada olduğun özünüz gözünlə görüb şahid olasınız. Belə. Bunun kimi effektiv, profesional şəkildə çıxış əldə eləmək üçün bu inkubatorda sistemin dəyişikliyin elətdirmək istəyənlər istəsə inşallah şəxslə əlaqə saxlaya bilər. Hamıya uğurlar, sağ olun.